2015-ci ilin fevral ayında və həmin ilin son dekabr ayında maliyyə bazarlarında baş verən dəyişikliklər və xüsusən də manatın məzənnəsində baş verən sıraisə dəyişikliklər daşınmaz əmlak bazarına birbaşa təsirini göstərmişdi. Yəni ki, ilk devalvasiyadan sonra, yəni fevral ayındakı devalvasiyadan sonra müvəqqəti, yəni təxminən bir fevral ayının son günləri və mart ayında daşınmaz əmlak bazarında aktivlik yaratmışdısa, sonrakı aylarda bazar öz aktivliyini tam itirmiş və pasiv formata keçmişdir. Və dekabr ayındakı ikinci devalvasiya demək olar ki, bazara ölümcül bir zərbə vurdu və bazar deyərdim ki, 2015-2016-cı illərdə öz böhranlı durumundan, yəni çıxmağa cəhd eləsə də yəni bu alınmırdı. Amma 2017-ci ildə bir qədər 2016-cı ilin sonundan və 2017-ci ilin əvvəlindən bazarda tədricən az da olsa tərpəniş, yəni aktivlik müşahidə edilirdi və bu aktivlik xüsusən də bu payız aylarında daha çox, yəni sentyabr-oktyabr aylarında daha çox müşahidə edildi. Amma noyabr ayında yenə əvvəlki o pasiv vəziyyətinə hələ ki qayıdıb. Yəni bazarda deyim ki, 2014-cü ilin 3-cü dekadasına, 3-cü rübünə qədər olan aktivlik bərpa olunub, yox, yalan olardı. Yəni bu aktivlik demək olar ki, bugün yoxdur. Amma bəzi aylarda və xüsusən də mövsümü aylarda azacıq da olsa aktivlik hiss olunur. Amma ümumən bazar hələ öz, deyək ki, əvvəlki o ənənəvi formasını hələ ki qayıtmayıb. Daşınmaz əmlak bazarının digər bir segmentidir. Kirayə bazarında vəziyyət necədir, qiymətlər necədir, gözləntilər nədir bu barədə? Kirayə bazarı da həmin bax bu dediyim 2015-2016-cı illərdə daha çox zərbə alan bazarlardan biri olub. Daşınmaz əmlak bazarının bax bu sahələrindən ən çox zərbə alan kirayə bazarı olub. Çünki bildiyiniz kimi kirayə bazarında aktivlik və qiymətlər kirayədarla, kirayəyə götürənlərin ödəmə qabiliyyəti ilə birbaşa bağlıdır və insanlar təbii ki, əgər öz qazanclarında və deyək, gəlirlərində itkilərə məruz qalıbsa, onlar da kirayə, demək, kirayə öhdəliklərini icra eləməkdə bir qədər çətinlik çəkirlər. Bu baxımdan kirayə mənzil bazarında qiymətlər də həmin illərdə həm aktivlik, həm qiymətlər çox aşağı düşmüşdür. Amma son, bax bu il, 2017-ci ilin avqust və sentyabr, oktyabr aylarında kirayə bazarında bir qədər həm aktivlik artımı müşahidə edildi, həm də qiymətlər də. Yəni təkcə, bax bu avqust ayının sonundan oktyabr ayda daxil olmaqla 14%-ə yaxın qiymət artımı olmuşdur. Amma təəssüf ki, bax bu noyabr, oktyabr ayının ikinci yarısında son günlərdə və noyabr ayının əvvəlində qiymətlər yenə də azalmağa meyillidir. Yəni, bax, bu ötən oktyabrın 3-cü dekadası və noyabrın 1-ci dekadasında qiymətlər 6%-dən çox kirayə mənzil bazarında düşüb aşağı. Məsələn, deyək ki, şəhərin lap mərkəzi hissəsində lap 2015-ci ilin fevralına qədər əgər 2 otaqlı ev 800 manata verilirdisə, 2016-cı ilin ikinci yarısında həmin evlər 500 manata verilirdi kirayə. Amma bugün yenə bir qədər artmışdı qiymətlər, bir 600 manata yaxın qalxmışdı, amma yenə də qiymətlər azalmağa doğru, yəni belə meyillidirlər. Sözləyəm, siz tikinti materiallarının qiymətləri monitorinqində aparırsınız. Bu sahədə vəziyyət necədir? Təbii ki, tikinti materialları bazarı da daha çox tikinti sektorundan asılı vəziyyətdədir. Yəni, tikinti sektorunda canlanma olanda tikinti materialları bazarında da aktivlik müşahidə edilir. 2015-2016-cı illərdəki bax, tikinti sektorundakı o pasivlik təbii ki, tikinti materialları bazarına da öz təsirini göstərmişdir. Baxmayaraq ki, bax, bu illərdə manat öz dəyərini xarici valyutalara nisbətən əhəmiyyətli dərəcədə itirmişdir. Buna baxmayaraq, yəni tikinti materialları bazarında daxili istehsal məhsullarında qiymət artımı heç müşahidə edilməmişdir və idxal olunan tikinti materiallarında isə artım olmuşdur, amma manat öz demək, dəyərini itirdiyi qədər yox, bir qədər az artım olmuşdur. Məsələn, deyək ki,
əgər devalvasiyaya qədər taxta məhsulları 220 manat idisə bir kubu, devalvasiyadan sonra 300 manat, 310 manat bu civarda satılır. Yəni görürsün, təxminən 46-47% artıb. Baxmayaraq ki, manat dollara nisbətən öz dəyərini 2-3 dəfə itirmişdi. Yəni belə qiymət artımı təbii ki, manatın o itirdiyi mövqeyə qədər olmayıb. Amma yenə də tikinti materialları bazarında bax bu 2016-cı il və 2017-ci ildə qiymət dəyişikliyi demək olar ki, daha doğrusu artımı demək olar ki, heç müşahidə edilmir. Bu da artımın belə müşahidə edilməməsi təbii ki, tikinti sektorundakı passivliklə bağlıdır. Amma 2017-ci ildən bu ki, bu pilot layihələr ki, işə düşdü və ölkədə, xüsusən də paytaxt Bakı şəhərində tikintinin həcmində artımlar müşahidə edildi və təbii ki, bu da öz növbəsində tikinti materialları bazarına da öz təsirini göstərir və bazarda azacıq da olsa aktivlikdə artım var. Təbii ki, bu tikinti artdıqca, tikinti həcmi artdıqca bu tikinti materialları bazarında da canlanma müşahidə ediləcək. Amma çox təəssüf ki, bugün ölkədə, xüsusən də regionlarda bir çox müəssisələr hansı ki, tikinti materialları istehsal edirlər. O cümlədən deyək ki, tikinti kərpici istehsal edənlər və yaxud da ki, semin istehsal edən müəssisələr və digər deyək ki, tikinti daşı istehsal edən müəssisələr və digər müəssisələr bu gün çətin vəziyyətini hələ ki, yaşayırlar. Yəni, istehsal həcmlərində iki dəfəyə yaxın azalmalar müşahidə edilir. 2017-ci ilin 11-ci ayını yaşayırıq. Dekabr ayı və gələn il üçün gözləntilər nədir daşınmaz əmlak bazarında vəziyyətdən bağlı? Bu ilin sonuna, təbii ki, hər il olduğu kimi bu ilin də sonuna biz noyabrın sonu və dekabr ayı daxil olmaqla ilin sonuna qədər az da olsa artım təbii ki, olmalıdır, qaçılmazdır. Çünki adətən yeni il qabağı daşınmaz əmlak bazarında canlanma olur və bu da təbii ki, qiymətlərə öz təsirini göstərir. Azacıq da olsa 2%, 3%, 4% qiymət artımı qaçılmaz olur. Ona görə bu qiymət artımının və aktivlikdə də artımı biz yəqin gözləyirik. Gələn, təbii ki, 2018-ci il mən hesab edirəm ki, 2017-ci ildən daha aktiv olmalıdır. Çünki artıq insanlar mövcud duruma alışıblar. Və iş adamları bax, bu mövcud durumdan çıxış yollarını axtarırlar. Və hansı deyək ki, şirkətlər, hansı investorlar, hansı iş adamları ki, mövcud durumdan çıxış yolunu tapıblar, onlar artıq bu sahədə öz deyək ki, işlərini, bizneslərini genişləndirmək istiqamətində hərəkətlədilər. Ona görə də güman edirəm ki, 2018-ci il, 2017-ci ilə nisbətən daha aktiv il olacaq. Çünki artıq iş adamları gözləməkdən demək, hərəkətə keçirlər. Və bu baxımdan yəqin ki, 2018-ci ildə həm aktivlikdə bir 8-10% artım olar və qiymətlərdə də təxminən bir yəqin ki, 6-8% bu aktivliyə uyğun olaraq 6-8% qiymətlərdə də artım olar. Yəni, ümumən tikintinin həcmi artdıqca təbii ki, həm iqtisadiyyatın digər segmentləri canlanır, hərəkətə gəlir və həmçinin də tikinti materialları bazarı, o cümlədən daşınmaz əmlak bazarı, o cümlədən kiraya bazarı və digər sahələrdə də canlanma əmələ gəlir.